Xoş gördük hər birinizi, bütün qonaqlarımızı, aparıcılarımızı, ekran qarşısında əyləşən hər kəsi salamlayırıq. Bayramınız mübarək olsun deyirik. Biz hazırda Şəkinin Kiş kəndindəyik. Bura niyə gəlmişik? Çünki burada çox möhtəşəm bir görüntü var. Biz o görüntünü sizə çəkib göstərməsəydik olmazdı. Həqiqətən də qarı görmək istəyən, qarı sevənlər, əylənmək istəyənlər, bax bu əraziyə gəlsinlər. Göstərək zəhmət olmasa, operatorumuzdan xahiş edək. Burada qarın nə az, nə çox, hazırda elə burada qarın düz 7-10 cm hündürlüyü var. Hündürlükdədir, belə deyək. Və keçən il səhv eləmirəmsə, biz demək olar ki, qar üzü görmədik. Ona görə də əylənmək istəyənə, bayaq da mən qar topu oynayıram. Təngi nəfəsliyim də ondan irəli gəlir. Hava burada çox yaxşıdır, mən necə düşüm. Ay, mama! Ay, Allah, o tərəf üçün. Üzür istəyirəm, üzür istəyirəm. Sən mənzərəni göstər zəhmət olmasa. Papağım qaldı yerdə. Üzür istəyirəm, dönə-dönə, çox üzür istəyirəm. Burada qarın hündürlüyü 7-10 cm-dir. Və istəyərdim ki, aparıcılarımız da çıxıb gəlsin, elə bir yerdə yıxılaq, bir yerdə qar topu oynayaq, birbaşa bura gəlsinlər, bir yerdə əylənək. Burada yıxılmağın özü belə çox əyləncəlidir və gözəldir.